Canavarlar kəndə girdi. Vəhşi heyvanlar malqaranı yaraladı. İnsanlara xəsarət yetirdi. Bu kimi xəbərlər son günlər gündəmdən düşmür. Amma Ağstafada yaşayan gənc deyəsən bunlardan xəbərsizdir. Çünki evində canavarlar bəsləyir. Ağstafanın Poli kənd sakini Ceyhun Əzizovun həyəti kiçik zooparkı xatırladır. Bura gələnlər müxtəlif quşlarla yanaşı, ayı, hətta vəhşi canavarlar da görə bilərlər. Kənd sakini 2014-cü ildən canavarları bəsləyib saxlayır. Hər gün bu vəhşi canlıların yenilənməsi, təmizliyi ilə özü məşğul olur. Soskanam böyütmüşəm, o gözü açılmamışdan gəlib bura. Eləcəni də böyütmüşəm bunu. Buna nə qədəm versən, o qədəm yiyir. Yəni, bunlarda doymaq söhbəti yoxdur. İndi biz biraz az-az veririk, çox da yem vermirik. Qorxu bilməyən gənc işinin məsuliyyətli olduğunu deyir. Qəfəsdə olan canlılarla dost olsa da onlara etibar etmir. Bunlara etibar yox. Nə olur olsun canavardır. İstəyir qəfəsdə olsun, istəyir çöldə. Yəni, onun fərqi. Yəni, belə ki, yildir mən qulluğunda duram, heç nə mənə dəyə verilmir, yəni dostluq. Bəli, insan hər şeyə qadirdir. Ən vəhşi canlıları ram etməyə belə. Sabinə Verdiyeva, Rahim İbrahimoğlu, Ağstafa.